xəbər verdiyimiz kimi, əməkdar artist Könül Kərimovanın müsahibəsi zamanı Laçının mahnısının bəstəsinin ona aid olmasını deməsi hələ də müzakirə olunur. Xəbər zamanı xəbər verir ki, müğənni Tacir Şahmalıoğlu da məsələyə münasibət bildirib və bu mahnının möhürünün Məhəbbət Kazımov tərəfindən vurulduğunu deyib. Vallah, əslində mən də səhv etmirəmsə mahnını Könül xanım bəstəliyib, amma onun möhürünü rəhmətlik Məhəbbət müəllim qoyub, o peçatını vurub. Onun səsinin qeyri-adi səpkisi var idi. Allah ona rəhmət eləsin. Bildiklərim bu qədərdir, deyə müğənni bildirib.